Dəyərli qonaqlarımız, hər birinizi salamlayırıq. Allahdan rəhmət diləyirik bütün şəhidlərimizə. Allah torpaqlarımızın azadlığı uğrunda canını fəda edən bütün igid qəhrəmanlarımızın zamanından, məkanından asılı olmayaraq ruhunu şad eləsin. Ən birinci Qarabağ müharibəsində, aprel döyüşlərində, ikinci Qarabağ müharibəsində, atəşkəs dövründə itkin olan, məzarı olmayan bütün şəhidlərimizin ruhu şad olsun. Əvvəlcə xahiş edirik, inşallah ayağa qalxıq, şəhidlərimizi bir dəqiqəli sükutla yad edək. Azərbaycan Respublikasının dövlət himni səsləndirilir. Əvvəlcə Allahın kəlamını dinləyək. Quran-ı Kərimdən bir neçə ayələr tilavət olunsun. Seyid Əkbər buradadır. İnşallah biz Seyidi dəvət edirik. İnşallah Quran-ı Kərim oxuruz.
الذين يؤمنون بالغيب ويقيمون الصلاة ومما رزقناهم ينفقون والذين يؤمنون بما وبالآخرة هم يوقنون أولئك على هدى من ربهم وأولئك هم المفلحون صدق الله العلي العظيم اللهم صل على محمد وآل محمد اللهم بلغ وأوصل الصواب هذا ما قرأناه من كتابك الكريم وآياتك العظيم يا رحمن يا رحيم يا غفور يا مليك يا قدوس يا سلام يا مؤمن يا مهيمن يا جبار يا مكبر يا سبحان اللهم صل على محمد وآل محمد بحق القرآن بحق محمد بحق علي بحق فاطمة بحق حسن بحق حسين اللهم صل على محمد وآل محمد إنا لله وإنا إليه راجعون إلى روح المرحومين المخبورين المبرورين الموجودين المعلومين وحق سورة الفاتحة اللهم صل على محمد وآل محمد بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له اللهم صل على محمد وآل محمد الله رحمت eləsin الله ruhun şad eləsin الله bütün şəhidlərimizin ruhuna rəhmət eləsin Allah yenə də qeyd edirik bütün şəhidlərimizin ruhuna şad eləsin الله nəfəsə bərəkət versin şəhid şəhidimizin həyatına inşallah az da olsa qısa da olsa nəzər salıb Şəhid Rustam Kamiloğlu Mövlayev
1974-cü ildə Ağdam rayonunda anadan olub. Sonra ailəliklə Mingəçevir şəhərinə köçüblər. 11 saylı orta məktəbdə təhsilini başa vurduqdan sonra Mingəçevir Politexnik İnstitutuna daxil olub. 20-ci əsrin 90-cı illərində Azərbaycanda kimsənin düşünə bilmədiyi hadisələr cərəyan etməyə başlamışdı. İllər uzunu özümüzə qonşu bildiyimiz, heç bir tarixi keçmişi olmayan erməni faşistləri Azərbaycanın ərazi bütövlüyünü pozur, insanlara işgəncə verir. Qarabağ bölgəsində və ona bitişik rayonlarda dəfələrlə qətillər, soydurumlar, yanğınlardan, dağıntılar törədən ermənilər havadarlarının köməyi ilə işğalçılıq siyasətini genişləndirirdi. Torpaqlarımıza yağıların etdiyi hücumlara dözməyən Ruslan Kamiloğlu Mövlayev təhsilini yarımçıq qoyaraq, könüllü olaraq milli ordu sıralarına qoşulur, cəbhə bölgəsinə yollanır. Ağdamda Fred Asifin batalyonunda döyüşür, erməni faşistlərinə qarşı mübarizədə igidlik göstərir. 1994-cü il yanvar ayının 19-unda Füzuli rayonunun Seyid Əhmədli kəndinin müdafiəsi uğrunda gedən döyüşlər zamanı şəhadət zirvəsinə ucalır. Qeyd edim ki, şəhidimizin nəşi bugünə qədər tapılmayıb və Mingəçevir şəhidlər xiyabanında itkinlərin sırasında şəkli var. Şəhidimiz subay idi, bugün yaşasaydı 50 yaşı tam olacaqdı. Bugünkü gün şəhidimizin mövlud günüdür. 20 yaşında şəhadət zirvəsinə ucalan oğul şəhadətindən 30 il keçir və bugün cənnətdə 30-cu mövlududur. Və bu cür qəhrəmanlıq göstərən oğlu erməni dili saxlamazdı. Şəhadət zirvəsinə ucalıb, şəhidlikdə bilirsiniz ki, Allah dərgahında ən uca məqamdır. Quranın ayəsinə əsasən Allah mütəal buyurur ki, onlar diridirlər. Və bir neçə şəhid tədbirlərdir ki, son zamanlar mən bu ayəni deyirəm və orada bir məsələ var, o ayəyə işarə edirəm ki, Allah Quranın heç bir ayəsində şəhid barəsində demir ki, şəhid cənnət əhlidir. Cənnətin hansı dərəcəsindədir. Möminlərdən bəhs edərkən onlara cənnətin müxtəlif mərtəbələrini tərif edir. Rizvan cənnətindən danışır, Firdovs-i əladan danışır ki, möminləri onlar nə gözlə görmədiyi, nə qulaqların eşitmədiyi növbənöv gözəlliklərlə əhatə olunmuş cənnətlər gözləyir. Amma şəhid barəsində belə bir ayə yoxdur. Quranda Allah demir şəhid cənnət əhlidir. Deyir şəhidin əziz anası, şəhidin əziz bacısı, qardaşı, atası, hər kim əgər evlidirsə övladı, İndə Rabbihim yuhzəbun. Şəhid Allahın yanındadır. İndə Rabbihim, yəni nə məqamdır, Allahın yanı nə deməkdir, bunu Allah özü bilir. Bizim ağlımız onu dərk eləməyə çatmır ki, yəni şəhid hansı bir məqamdadır ki, Allah buyurur ki, mənim yanımdadır. Allah əzizlərinə səbir inayət eləsin. Şəhidimizin anası səhhəti ilə əlaqədar bugün tədbirimizdə iştirak eləyə bilmir. Allah şəfa versin inşallah. Cəmi valideynlərimizə Allah ömür versin. Nə qədər ki, valideynlərimiz sağdır, şəhid valideynləri Allah hər birinə can sağlığı əta eləsin. Şəhidimizin burada dəyərli atası Kamil əmi iştirak edir. Mən bir neçə kəlməni inşallah şəhidimizin əziz əmanətinə vermək istəyirəm ki, qonaqlarımızı salamlasın bir neçə kəlməniz. Allah şəhid əmimizə rəhmət eləsin, yeri beşdə olsun, burada beşdə. Bütün Mingəçevir, Azərbaycan
şəhidlərinin valideynlərinə başsağlığı verirəm. Onlara səbr diləyirəm. Gəldiyiniz üçün sağ olun. Getməyin Kamil əmi, sizə şəhid ataları hədiyə təqdim edəcəklər. Yaxınlaşın bura inşallah. Şəhid atalarımızda Mingəçevir şəhid valideynləri adından şəhidimizin atasına hədiyə təqdim edəsinlər. Allah bütün şəhidlərimizin ruhu şad olsun, ata ilə təbir. Allah razı olsun o cəmaatdan da. Sağ olun. Allah cəhəm şəhidlərimizin məkanı cənnət eləsin. Allah hər birimizə səbrini versin. Və nə deyim, çox sağ olun, var olun ki, xalqımızla hər birisi birlikdə olaraq dünkü günü şəhid atamızın dərdinə şərik olaraq gəlib dünkü gündə burada bununla bərabər vəziyyət çəkir. Canlı ayaqlarınız da var olsun. Allah canınızı sağ eləsin. Allah səbrinizi versin. Allah şəhidlərimizə rəhmət eləsin. Nur içində yatsınlar. Allah cəmi şəhidlərimizin ruhları şad olsun. Allah bu qardaşımızla, Kərbəla şəhidlərlə, ağamız İmam Hüseyn əleyhissalamla, Əhl-i Beytlə bir yerdə qərar versin. Allah yaxınlarına çoxlu səbirlər əta eləsin ki, və bizləri bu şəhidlərin adlarına layiq yaşamağı nəsib etsin. Allah hər birinizdən razı olsun, inşallah. Əyləşin. Burada dəyərli insanlar iştirak edirlər. 18 Nömrəli Məktəbin direktoru iştirak edir, Sevda müəllimə. Buyurun, inşallah bir neçə kəlmə. Salam verirəm, hamını təşəkkür edirəm, sağ ol dediyiniz üçün. Əlbəttə ki, gözəl məqamdır. Hər zaman igidlərimizi, oğullarımızı xatırlamaq borcumuzdur. Və biz məktəb rəhbəri olaraq, müəllimlər olaraq, vəzifəmiz də eyni zamanda şagirdlərimizi, uşaqlarımızı, istər oğlan olsun, istər qızlar olsun, vətənpərvər ruhda böyümək. Və əlbəttə ki, valideyn kimi kədərlənirik ki, torpaq uğrunda şəhidlər vermişik, oğul itirmişik. Amma bir bu millətin üzvü olaraq, vətəndaşı olaraq qürur duyuruq ki, bugün biz azad torpaqda yaşayırıq. Bugün biz qürur duyuruq ki, bütöv Azərbaycan sahibiyik. Və əlbəttə ki, bunu qoşluyur bizim uşaqlarımıza, bizim gənclərimizə, bizim oğlanlarımıza. Və valideynlərə nə deyə bilərəm? Allah səbir versin. Bəli, ağır itkidir, həqiqətən ağır itkidir. Amma qürur vericidir ki, şəhidi evvələ gözəl məqamdır. Həqiqətən Allah cənnət eləsin məkanlarını. Və qürur vericidir ki, biz bu uşaqların sayəsində bugün özümüz də qürurluyuq, başı dikik. Düşmənə baş ayırmışıq. Təşəkkür edirəm. Üçün Ömrəli Məktəb Baxcanın müdürəsi Məyana müəllimə də burada iştirak edir, ona söz vermək istəyirəm. Sonra balaca gün bağlar sözü. Hanım, salam verirəm. Bugün biz Ruslanın işığına yığışmışıq. Bütün şəhidlərimiz bizim üçün əzizdir. Və bu ətrafda mən çoxdan işləyirəm. Hər bir bak bu ətrafdakı şəhidlərin müsibətli günlərində biz də orada olmuşuq. Bu günlər biz də yaşamışıq. Bugün o söz var, deyir ki, vətən uğrunda ölən, torpaq üstə uğrunda ölən varsa vətəndir. Düzdür, anadır. Hər bir evlad bitkisi nə qədər ağırdır, onu hər bir ana duyur. Bu qayıdılmaz bir evladın gedir və bir daha onu görə bilmirsən. Yaralı bir yerimizdir, amma eyni zamanda çox qürurlu yerimizdir. Belə götürəndə Azərbaycan elə bir böyük devlətdir. Amma bütün dünyaya, bax, şəhidlər Azərbaycanı tanıtdır. Mən çox oxuyuram, dinləyirəm və baxıram ki, həqiqətən də xarici ölkələrdə də inana bilmirlər ki, bu qəhrəmanlığı bizim uşaqlar eləyib. Şuşanın da alınması bütün dünyaya səs salıb. Orada hərbi Pentagonun rəsmi bir
rütbəli adam danışırdı. O dedi ki, Azərbaycanın bu müharibəsi necə aparıbsa, bu taktika, strategiya bütün dünyada hərbi elmdə öyrənilməlidir. Şuşanın alınması bu görülməyən bir işdir. Və onu bizim uşaqlar elədi. Hər birinə görə həm ürəyimiz ağlayır, də eyni zamanda qürur duyuruq. Mən bu nə təsadüfdən telefonda görüm, xaricdən bir xanım gəlib, Azərbaycanda da, amma xaricdə yaşayır neçə illərdir. Qarabağa gedibdir, onun danışmağı mənə çox təsir edir. Deyir ki, gedirəm, deyir, bax, gəlmişəm, deyir, o qədər, deyir, həm ürəyim, deyir, o qədər coşub ki, deyir, ürəyimə sıçdımıram bu sevinci. Sevincdən də ağlayıram və eyni zamanda da ağlayıram ki, bu hər torpaqda uşaq qanı var. Vallahi, belə adam laqeyd danışa bilmir. Hər biri canımızdır, qəlbimizdir. Hamısı ürəyimizdə, qəlbimizdə yaşayır və yaşayacaq. Hamıya cümlə şəhidlərimizə Allah rəhmət eləsin. Allah valideynlərinə səbirlər versin. Və bizim də Sevda müəllimə qeyd elədiyi kimi müəssisə rəhbəri olaraq vəzifəmiz olur ki, bax, bu böyüyən uşaqları da biz evlatlarımızı vətənpərvərlik ruhunda böyüdək. Və onlar, bax, bizim bu şəhidlərə layiqli davamçılar olsunlar. Allah dünyamızı əmin-amanlıq eləsin. Bir daha müharibə olmasın. Allah qazilərimizə can sağlığı versin. Onların hər birinin qəlbində elə bir yaralar var ki, onu hər adam duymur. Allah onlara can sağlığı versin. Allah əskərlərimizi, zabitlərimizi qorusun. Allah vətənimizi qorusun. İndən sonra həmişə Azərbaycan necə ki ucalıb, ondan da ucaq olsun. Təşəkkür edirəm. Baxçanın... Bizim körpə fidan balalarımız gəliblə burada iştirak eləməyə, ürək sözlərini deməyə. Bax, bu şəhidlərin qazancı bax, bu evlatlardır. Qarabağ. Hər salam inşallah.
ellerinizi koyun. Allah bu körpe bağlarımızı korusun. Allah bunlara muharebe göstermesin. İnşallah şehitlerimizin ruhu şad olsun. Kamil evinin xahişinin Davud Bey burada var. Kesmiş döyüşçüdür. Ona söz vermek istedik. Şehitlerimizin ruhu karşısında ve şehit valideynler azizlerinin ruhu karşısında baş eğirəm. Onların her birine öz minnettarlığımızı bildirir ki, vətən üçün belə oğullar yetiştirdi. Her bir kəsin vətəni doğulduğu çomadan başlayır. Ruslan da Ağdam rayonu Noruzu kəndindən idi. Yəni biz de Noruzun nümayəndəsi olarak ve Ruslanın yaxın qohumları olarak bugün burada bu açılış mərasimində iştirak edirik. Həqiqətən Ruslan universitetdə təhsil alırdı. O döyüşə getməyə də bilərdi. Amma vətənə sevgi, vətənə məhəbbət, onu tərbiyə edən valideynlərin o verdiyi tərbiyədən asılı olaraq Ruslan hər şeyə son qoyaraq o döyüşə qaçdı. O geriyə qaçmadı, irəliyə qaçdı, döyüş bölgəsinə qaçdı. Və çəkinmədən, qorxmadan o döyüşlər atıldı. Həqiqətən böyük şücaət göstərdi. Şəhidlik bir uca zirvədir. O hər kəsə də nəsib olmur. Ruslan bu uca şəhidlik zirvəsinə ucaldı. Və Allahdan Ruslana rəhmət edirəm. Gün o gün olsun ki, Ruslanın nəşi tapılsın və biz onun dəfnində iştirak edək. Heç olmasa onun valideynlərinin gözü, adlı birbirinin, Kamil dayının gözü yolda yığılsın. Və bugün onların ruhu şadır ki, şükürlər olsun ki, 44 günlük vətən müharibəsində iki qəhrəman övladlarımızın hesabına biz 30 ildə işğal altında qalmış o müqəddəs torpaqları, ona görə ki, onlar o müqəddəs torpaqdır ki, orada şəhidlərin qanı var. Və o müqəddəs torpaqlar azad olundu. Mən bir vətən oğlu kimi və bir müəllim kimi 44 günlük vətən müharibəsində iştirak edərək, özüm könül iştirak edərək, bu torpaqların işğaldan azad olunmasında az da olsa payım olduğu üçün buna gurur duyuram və sevinirəm ki, mən də öz vətənə olan borcumun bir hissəsi yerinə yetirmişəm. Allah şəhidlərimizin ruhunu şad edəsin və bizim burada şəhid Qabil qardaşımızın, qardaşı Loğman müəllim iştirak edir. Və bizim Noruzlu Birliyinin sədri Zabir müəllim iştirak edir. Və Loğman müəllimin qardaşı Qabil ilə də onu biz bir sinifdə oxumuşuq. O bizim şəhid qardaşımızdır. İcazə versəydiniz, onlar da özürə sözlərini deyərdim. Başımız bu son hakkında dedi olanları. Demek bizim de az da olsa şehitlerin yani dünyalandırmak için onların hayatını evleştirmek için az da olsa bir kent sakinleri olarak bizim bir birliğimiz var ki Noruzlu Birliği'ne. Demek bizim 21 nefer şehidimiz var kendimizde. Ruslan kardeşim, benim de kardeşim onların Allah hamısına rahmet eylesin. Yani az da olsa biz onlar için kentdə hələ yəni ikinci bir an olmasa da farolların abidələrini orada qucaqmışıq. Allah Allah xoş olasın, o da bizim borcumuzdur. O cümlədən Mingəçevirdə olan şəhidlərimiz, Azərbaycanın hər bir bölgəsində olan şəhidlərimizin, atası, anası, mən deyirəm ki, yoxdur, onların atası, anası el hamısıdır. Ruslan, Allah rəhmət eləsin, tək Kamil dayının yox, hamımızın övladıdır, hamımızın qardaşıdır, hamımızın balasıdır. O cümlədən bütün şəhidlərimiz. Ona görə də Ruslanın timsalında bütün Azərbaycan şəhidlərinə Allahdan rəhmət diləyirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah belə qəzaları, qədaları bir də elimizə, babamıza, körpə balalarımıza göstərməsin inşallah. Sizin də hər birinizə minnətdarımı bildirirəm ki, gəlməsiniz, yad edirsiniz, yəni iştirak edirsiniz burada. Allah sizlərin canını sağ edəsin. Hamınıza minnətdarım. Allah Ruslan qardaşımıza qəm-qəm rəhmət eləsin. Ruslan qardaşımız bizim Noruzlu kəndinin bir nümayəndəsi. Allah Kamil dayı
can sağlığı versin. Ben de Noruzlu İctimai Birliği'nin adından bir neçə yoldaşla bu yerde iştirak edirik, geldik ki şehidimizi yad eləyək, biz bütün şehitlerimizi mütəhamədə olaraq yad edirik. Allah şehitlerimizin hamısını rəhmət eləsin. Allah Teala bura yığışan insanlara həmişə çat günlər qismət eləsin. Hər birinizə öz minnətdarlığımı bildirirəm. Kamında Allah səbir versin. Allah şəhidlərimizin hamısına qəmgər rəhmət eləsin. Var olasınız, Allah sizi qorusun inşallah. Gənc qazilərdən burada iştirak eləyirlər. Ceyhun məndim burada deyil sonra. Anar qardaşımız buradaydı. Bayaq gözüm gördü. Döyüşçülərdən kimlər varsa inşallah gəlib bir ürək sözlərini desinlər. İlkin burada sözümə giriş etmədən öncə Azərbaycan Respublikasına razı bütünlüyü və süvereniyyə uğruna son damlarına qədər vuruşaraq şəhidlik zirvəsiniz olan qardaşlarımın Allahdan rəhmət diləyirəm. Allah ailələrinə və yaxınlarına səbir versin inşallah. Mən onu demək istəyirəm ki, vətənin o başı bu başı olmaz. Qarabağ, bu müharibə olubsa Azərbaycanda sırf Qarabağ üzrə olubdur. Sadəcə olaraq, birinci Qarabağ, ikinci Qarabağ nəyə görə deyirik? Yaş məhdi. Birinci Qarabağda şəxsən mənim 6 yaşım var idi. Mən, yəni özümlə çox fəxr edirəm. Az da olsa, cüzi də olsa mənim ikinci Qarabağda iştirakım oldu. Mən orada iştirak etdim və Allah Ruslan qardaşımıza, böyük qardaşımızdır. Allah onun timsalına, cəmi şəhid qardaşlarımıza rəhmət eləsin. Və şəhid analarına bir şeirim var, onu əgər icazənizlə deyə bilərim. Bilirdim ki, nəsə bir xəbər çıxacaq. Yuxumdan çıxmadım bütün gecəni. Görmüşəm gəlmisən millət yığılıb, güllər də bəzəyib bütün küçəni. Mən səni ağatın belində gördüm. Sən qara tabutda gəlib çıxmısan, tüssəsi qapıdan sığınmayan oğlum, baləcə tabuda necə sığınmısan. Dünən qurban kəsib, səndən danışdıq. Sanki indi çıxıb burdan getmisən. Biz sənin yolunda qurban kəsən vaxt, sən vətən uğrunda qurban getmisən. Balanın ürəyinə damıbdır nəsə, nə su içir, nə də yemək istəyir. Hər evə gələndən səni soruşur, sənə vətən şeirini demək istəyir. Qorxur ki bu şeiri yadından çıxa, otaqda oxuya-oxuya gedir, toyda çəkdirdiyin şəkli öpüb, sənin çarpayında yuxuya gedir. Bir günün içində saçım ağardı, həyat qocaltmamış, qocaltdın məni, amma mən haqqımı halal edirəm. Şəhid anası tək, ucaltdın məni, şəhid anası tək, ucaltdın məni. Götürəm əllərinizdən başımın tacıdır və Ruslan qardaşımızın anası eşitdiyimə görə Allah şifasını versin, Allah kömək olsun. Kamilə mə öpürəm siz, var olasın. Çox sağ olun. Bismillah. Gələn qonaqlarımıza hamıza xoş gəldiniz deyirəm. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Şəhid valideynlərin qarşısında baş əyirəm. Bu, Ruslan qardaşımıza Allahın rəhmətindədir bütün şəhidlər. Allah-u Teala onların cənnətdəki məqamlarını uca eləsin. Bu qələbəni də bizə yaşadan bütün şəhidlərimizdir, bütün ölkəmizdir, vətənimizdir. Bizlərdə bu qədər birlik olmasa, biz bu qələbəni qazana bilməzdik. Mən də bu qazi döyüşçü qardaşlarım kimi ürəyimdən gələn xalqımıza çatdırıram. O qələbəni bütün xalqımız qazanıb. Allah xalqımızı var eləsin,
Allah şəhidlərin məqamını uca eləsin. Qarşılarında baş əylə. Allah sizə səbir edirsin. Allah hər birinizi qorusun, pənahında saxlasın inşallah. Şəhid analarımız burada, dəyərli şəhid analarımız iştirak edir. Mən bir-bir yaxınlaşım inşallah. Sən də yaxınlaş. Mən də hamını salamlayıram. Bir şəhid anası olaraq Allah bütün şəhidlərimizin ruhunu şad eləsin. Bizim üçün çətindir danışmaq. 20 yaşında balanı torpağa qoyub yaşamaq çox çətindir. Və biz evlatlarımızda üzr istəyirəm böyüklərindən. Biz evladımıza doymadıq. Doyunca qucaqlamadı. Arzularına çatmadı. Çox çətindir. Və tüm şəhid atalarına, analarına, bacı qardaşlarına, yoldaşlarına hamısına səbir diləyirəm. Və biz yaşayırıq sadəcə onları yaşatmaq üçün. Və körpələrimizə təşəkkür edirəm. Onlar bizim şəhid ballarımızı yaşadırlar. Və onlar müharibə görməsinlər. Biz gördük, onlar görməsin. Onlar firavan yaşasınlar, xoşbəxt yaşasınlar. Və bizim ballarımız onlardan ötür şəhid oldu ki, onlar xoşbəxt yaşasınlar. Sizə də təşəkkür edirəm, Cavid müəllim. Və Ruslan qardaşımızın məkanı cənnət olsun. Çox sağ olun. Həm şəhid anasısınız, həm şəhid halası. Bəli, həm şəhid anasıyam, həm şəhid halası. Və ikisini də eyni gündə şəhid vermişik. Bilməmişəm, öz oğlum üçün ağlayım, yoxsa bacım oğlu üçün ağlayım. Və bizim üçün çox çətin. Bir daha ruhları şad olsun. Çox sağ olun. Əziz tədbir iştirakçılara, xoş gəlmişsiniz, safa gəlmişsiniz. Siz kimi şəhid ailələriniz, ayıb belə sadə edin, ya da sağlıq gəlirsiniz, tədbir keçirsiniz, çox sağ olun. Allah Cavid müəllimə də belə can sağlığı versin, Allah dünyamızı sakit eləsin. Bu şəhidimizə də Allah yerin cənnət eləsin, kamil qardaşa səbir versin. Nə deyim vallahi? Deməli söz çoxdur, ama ürək gətirmiş, çox sağ olun. Şəhidimiz Cəfərin də anası buradadır, evin yeganə oldu. Allah ona da can sağlığı versin, şəhidimizin ruhu şad olsun, anamla rahatlı danışanlar. Burada şəhid yoldaşı var, şəhid bacısı var, siz də dediniz kəlmə. Şəhid Səyyəd İbrahimovun bacısıyam, öz adımdan, doğmalarımın adımdan, Mövlaya Kamil dayı və bütün şəhid ailələrinə ürəkdən baş sağlığı verirəm, ona da səbr acılırım. Bütün şəhidlərimizin məkanı cənnət olsun, qəbirlər nurlanda olsun. Çox sağ olun. Həqiqətən zirvədən danışdıq şəhidliyin məqamından danışdıq, mən bir neçə kəlmə də qeyd eləmək istəyirəm və yekunlaşdırırıq rəsmi hissəni ki, Allahın 99 adı var, Əsmaül Hüsna deyirlər, ən gözəl adlar onun adlardır və dua eləyərkən hədislərdə də var ki, o adlarla Allahı çağırın, o adlarla dua edin Allaha. O adlardan biri də Əş-Şəhiddir. Şəhid Allahın 99 müqəddəs adlarından biridir. Gör insan əməli ilə, ləyaqəti ilə necə bir dərəcəyə çatır ki, Allah öz adını ona qoyur. Allah öz adı ilə onu adlandırır. Bu elə şəhidin məqamının çox ucu olmasını bildirir. Bir məsələni də qeyd eləmək istəyirəm, Kamil əmi. Allah sizə səbir versin. Bu atamız iki oğul dağı görüb. Bir oğlu şəhid olub, bir oğlu da dünyasını dəyişib. Allahdan sizə can sağlığı arz edirəm. Allah anamıza da ömür versin inşallah Hacı xanıma. Və Allah sevdiyi qulları imtihan edir. Allah sevdiyi qulların imtihanı ilə onlar ki səbir eləsələr onların mükafatını verir. Müvəqqəti ayrılıqdır.
dünya onsuz hamımızın köç edəcəyi müvəqqəti qaldığı bir məkandır. Hamımız bu dünyadan köç edib gedəcəyi, amma necə yaşayacaq, necə köçəcək bu önəmlidir. Bir oğlu sağ qalıb, Allah ona da can sağlığı versin. Bizim əziz qardaşımızdır, böyük qardaşımızdır Məşəd Elsəvər. Və inşallah elə sözü ona verib yekunlaşdırmaq istəyirik tədbirimizdə. Allah hər birinizdən razı olsun. Çox təşəkkür edirik ki, sizlər gəlmişsiniz bu məclisi. Boş qoymamışsınız Allah şəhidlərimizin ruhu. Şad eləsin. Onlar ki, cənnətdə, hədislərdə var, şəhid cənnətə daxil olanda deyəcəklər, sən cənnətə daxil olma. Özünlə bərabər neçə nəfəri də istəsən cənnətə apar. İnşallah onların şəfaətlərini Allah bizlərə nail eləsin. Buyurun inşallah. Hoş gəlmişsiniz. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yerləri nurdan dolsun. İnna lillahi, inna ilahi raciun. Hamımız Allahdan gəlib, Allaha da qayıdacaq inşallah. Kimi ləyaqətli, kimi ləyaqətsiz. Allah bütün hamımızı ləyaqətli bir şəkildə ahirət dünyamıza aparsın. Bəzən qardaşım haqqında az da olsa bir qısa sizlərə çatdırmaq istəyirəm. Uşaq vaxtı həmişə anamın yanına qaçardım. Anamdan soruşardım ki, ana, hansımızı daha çox istəyirsən? Anam deyərdi ki, hər biriniz bir mənim üçün gözsünüz. Deyərdim, yox ana, ən çox hansımızı çox istəyirsən? Anam deyərdi ki, bala, övladları ayırmaq mümkün deyil. Amma mən böyüdükcə hiss edirdim ki, mənim bu qardaşım Ruslan bizdən daha çox fərqlənir. Həm ədalətindən, həm dərslərindən, həm insanlara qarşı olacaq münasibətindən, böyüklərə qarşı olacaq münasibətindən. Mən nə örgəndimsə qardaşımdan örgəndim. Mənə nə örgətdirsə qardaşım örgətdir. Qardaşım, həqiqətən də mən qardaşıma baxanda fəxr eləmişəm. Demişəm ki, ay Allah, şükür ki, mənə belə qardaşlar vermişsən. Şükür ki, mənim belə qardaşlarım var. Atama çox sağ ol deyirəm, anamı da çox sağ ol deyirəm ki, yaxşı ki, mənim valideynlərim sizsiz. Əllərinizdən ötürəm. Əgər siz bizi belə böyütməsəydiniz, həqiqətən də biz vətənə xidmət göstərə bilməzdik. Siz bizim üçün çox əziyyət çəkmişsiniz, vətəni sevdirmişsiniz, insanlara qarşı diqqətli olmaq öyrətmişsiniz, dosta, qardaşa, qonşulara. Deyil, əgər birini öyrənmək istəyirsinizsə, qonşudan öyrənin. Mənim burada Sutaba xalam var, o bizə ana vəz olur. Həmişə bəzən atam işdə olardı, anam işdə olardı, bizim qayğımıza qalardı, qeydimizə qalardı. Burada Arif qardaşım var, mənim qardaşımla bir cəhbədə olub, çin-çinə olub. Qardaşım haqqında bir çox məlumatları mən Arifdən öyrənmişəm. İnşallah bir qısa olsa da Arif qardaşım haqqında, şücayəti haqqında sizlərə çatdırardır inşallah. Arif qardaşım, buyur, dəmət olmasın. Hamınızı xoş gördüm. Mən insanlardan xahiş eləmişdim ki, məhsulunuz verməsin. Çünki mənim üçün çox çəkdir. Ruslanla mən yoldaşlığım daha əvvələ 9 yaşında, 10 yaşında başlayıbdır. Valla, mən nə deyim, Ruslan kimi insanlar mənim üçün 100 ildə, 200 ildə bir həyata gəlir. Az həyata gəldiklər üçün də az ömrü yaşayırlar. O insanlar çox yaşamırlar. Ruslan ideal insan idi, ideal adamlar da çox yaşamırlar. Bunlar hansısa bir məqam düşəndə öz ideallarına görə canlarına keçirlər. Ruslan məhz ilə şəhid olmaq üçün, zirvəyə qalxmaq üçün dünyaya gəlmiş olmalı idi.
Usanovla, qəhrəmanlığına 30 ildir danışıram, barışmalı olaraq. Nə deyim, çox böyük qəhrəmanlıqla ehtiyac görmürəm. Sadəcə olaraq bir dənə deyə bilərəm ki, Usan, o körpə uşaq nə qədər təmiz olursa, saf olursa 20 yaşında da heyləyidir. Mən onun qarşısında baş əyirəm, çağlı qayıram. Adla xalan, insanlara səbələr bilir. Bunlar Allah haqqı, nə qədər əziyyət çəkirsə, mən də qədər əziyyət çəkirəm. Mən Kamil dayının özünə də deymişəm. Elə gün olur ki, ən azından mən bir 5 dəfə dostumun rəhmət olunmaq. Elə gün olur, ona rəhmət eləsin, qardaşım. Allah sizlərə səbir eləsin. Biz onu deyə bilərəm ki, Ruslan layiq olun, biliyərdə. Çox sağ olun, çox sağ olun. Allah səbir eləsin. Allah səbir eləsin. Sağ olun. Mən də hamının dediklərini qoşulam, bəlkə də danışım ki, mənə xırmı düşərdik. Amma ev səbəb idi, xoş bilirəm özüm. Bilirəm ki, bugün Adilə burada olmasa da öz ürək buradadır. Onun bir dənə arzusu var. Tapıldığı günü qeyd eləmək. Hamımız dua edəyək ki, olsun, tez ikən qismət olsun. Hamımızdan minnətdar. Allah hamısına rəhmət eləsin. Çox sağ olun. Allah razı olsun. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mən qazilər haqqında inşallah bir kəlmə də söz deyim. Bəzən mən deyirdim ki, inşallah bu şəhidlərimizin qanı yerdə qalıb. Görəsən, hava alınacaq, haçan alınacaq. Allah sizlərdən razı olsun ki, şəhidlərimizin qanını yerdə qoymadınız. Canınızla, başınızla ölən qardaşlarımıza da Allah rəhmət eləsin. Sizlərə də Allah can sağlığı versin, uzun ömür versin, bağlarınızı gözünüzə çıraq eləsin. Öpürəm sizləri, qonşularım, müəllimlər, bütün burada xidmət göstərən, əyləşən, bütün nə qədər burada qardaşlar var, hamınızın qarşısında baş əyirəm. Çox sağ olun, təşəkkür edirəm ki, sizlər də bura buyurmuşsunuz. Allah razı olsun hər birinizdən. Bir təşəkkürü deyək Aydın müəllimə, keçmiş döyüşçümüz. Qazimiz, Allah sizə can sağlığı versin ki, şəhid tədbirlərində gəlir, təmənnası iştirak edir. Allah hər birinizdən razı olsun, şəhidimizin adına ehsan süfrəsi var, inşallah ondan istifadə edək. Var olasınız, Allah hər birinizi qorusun, Allah inşallah dünyamızı salamat eləsin, ölkəmizi qorusun.